Tarixdə və bugün də əsl sülh missiyası daşıyan, mahiyyətində dostluq, qardaşlıq və inşaf dayanan ittifaq ölkələr az olub, ya da ümumiyyətlə olmayıb, yaxud yoxdur. Asiyadan Avropaya qədər uzanan Türkiyə-Azərbaycan-Pakistan paktı sülh, ədalət, qarşılıqlı hörmət oxunu xatırladır. Məlumdur ki, Pakistan Azərbaycan dövlətinin müstəqilliyini tanıyan ilk dövlətlərdən olub. İki ölkə arasında diplomatik əlaqələr isə 1992-ci ildə qurulub. 1993-cü ilin 30 aprel tarixində Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsi ilə bağlı BMT Təhlükəsizlik Şurasının 822 saylı qətnaməsinin qəbul edildiyi iclasa da məhz Pakistan sədrliyi edib və məhz elə işğal faktına görə bugünə qədər Pakistan Ermənistanı dövlət olaraq tanımır. 1992-93-cü illərdə Pakistan Azərbaycana 1 milyon dollar yardım göstərib. Yəni, Azərbaycan dövlətinin ən ağır günlərində qardaş Türkiyə ilə yanaşı, qardaş Pakistan da Azərbaycanın yanında olmağı bacarıb. Bugün istənilən beynəlxalq platformada Pakistan və Azərbaycan bir-birini ən yüksək səviyyələrdə dəstəkləyirlər. Məsələn, 10 illiklərlə davam edən və Birləşmiş Millətlər Təşkilatının həll edə bilmədiyi Cəmmu və Kəşmir problemində Azərbaycan Pakistanın yanında olduğunu dəfələrlə nümayiş etdirib. Torpaqlarımızın 30 ilə yaxın işğal altında olduğu bir vaxtda, vətən müharibəsində, 2023-cü ildə keçirilən antiterror tədbirlərində Pakistan qardaş Azərbaycanın yanında olduğunu nümayiş etdirdi. Pakistanın siyasi ekspertləri Pakistan-Azərbaycan tərəfdaşlığını daha geniş müstəvidə Türkiyə, Azərbaycan və Pakistan kontekstindən təqdim edirlər. 2021-ci ildə hər üç ölkənin parlament rəhbərləri arasında imzalanan Bakı sazişi isə Avropadan Asiyaya qədər uzanan yeni təhlükəsizlik zolağının hüquqi cəhətdən rəsmiləşdirilməsi istiqamətində növbəti strateji addım idi. Azərbaycan, Türkiyə və Pakistan arasındakı müttəfiqlik hər an güclənməkdədir. Hər üç ölkənin nümayiş etdirdiyi bu model əslində qardaşlıq modelidir. Bu konseptdə həmçinin hərbi əməkdaşlıq var. Pakistanın Türkiyə ilə tarixi bağlılıqları var. Eləcə də Azərbaycanla Pakistan arasında tarixi bağlılıqlar mövcuddur. Tarixə baxaq. Pakistan yeganə ölkədir ki, Ermənistanı dövlət kimi tanımır. Beynəlxalq platformalarda Ermənistan adlı dövlətin mövcudluğunu qeyd etmir. Bu, Qarabağın Ermənistan tərəfindən işğal altında olması ilə bağlı idi. Pakistanla Azərbaycan arasında bugün bir çox sahələr üzrə dərinləşmiş münasibətlər hökm sürür. Siyasi, iqtisadi, mədəni, kadr mübadiləsi. Pakistan, Azərbaycan və Türkiyə təkcə müdafiə sahəsində deyil, digər sahələrdə də münasibətləri dərinləşdirirlər. Məsələn, Azərbaycan Pakistanla viza rejimini asanlaşdırır. Pakistan da elektron vizaya keçir. Bundan başqa, Azərbaycandan Pakistana birbaşa uçuşlar var. Eləcə də, Pakistandan Azərbaycana uçuşlar keçirilir. Pakistanla Azərbaycan arasında hərbi sahədə əməkdaşlıq, kadr mübadiləsi də bugün ən yüksək səviyyədə inkişaf edir. Pakistanın müdafiə sahəsi üzrə nümayəndələrinin Azərbaycana səfəri, eləcə də Pakistanın milli günündə İslamabadda keçirilən hərbi palatda Azərbaycan hərbiçilərinin iştirakı artıq qaçılmaz ənənəyə çevrilir. Xüsusilə minnətdarıq ki, Azərbaycan keçmişdə Pakistan milli günü paradında iştirak etmək üçün kontingentləri də göndərib. Bu da onu göstərir ki, müdafiə sahəsində əməkdaşlığımız çox güclüdür və genişlənir. Həm də göstərir ki, iki ölkənin hərbçiləri xüsusilə kadr hazırlığı sahəsində, döyüş əməliyyatlarının səmərəliliyinin artırılması sahəsində, informasiya, təcrübə mübadiləsinə hazırdılar. Beləliklə, bu iki ölkənin hərbi hakimiyyəti arasında davam edən əməkdaşlıqdır. Həm də Azərbaycan kontingentinin hərbi paradda iştirakı Azərbaycanın Pakistana dəstəyini nümayiş etdirir və biz Azərbaycanın bu dəstəyinə cavab veririk. Azərbaycan və Pakistan bütün sahələr üzrə əməkdaşlığın dərinləşdirilməsi, sabit, əlverişli, dayanıqlı inşaat məqsədlərini özündə əhatə edən platformanın yaradılması uğrunda səylərini əsirgəmirlər. Bu elə BMT-nin elan etdiyi və icrası ikili standartlar, qeyri-adekvat yanaşmalar səbəbindən çətinliklərlə müşahidə edilən və bəzən də icrası ümumiyyətlə mümkün olmayan həmin dayanıqlı inşaat məqsədləridir. Yəni, Pakistan, Azərbaycan və Türkiyə dünyaya nümayiş etdirirlər ki, istənilən dayanıqlı inkişaf məqsədləri üçün ilk növbədə təhlükəsiz və strateji əməkdaşlıq zonası yaradılmalıdır.